Dostlar, bilirsiniz ki uzun müddətdir Tofiq Yağbunun üzərində qeyri-adi həyatsızlıq, ona məhkəmə deməzdim, həyatsızlıq əməliyyatı aparılır. Tofiq Yağbunu bilirsiniz ki, şəxsən mənlə münasibəti yaxşı deyil. Vaxtilə qoşulub Cəmil Həsənli Əli Kərimliyə mənim haqqımda yalan böhtən yayıb danışırdı. Allah qapısını açsın, həyat tərk olur, insanlar səhv eləyə bilərlər. Bizim şəxsi münasibətlərimizdə nasıl olmayaraq, mən sizin hamınızı çağırıram. Tofiq Yağubulu müdafiə eləməyə dostlar. Bütün sosial şəbəkələrdə Tofiq Yağubulu'ya azadlıq deyə yazmaq lazımdır. Bütün mədəni dünyanın ictimaiyyəti bu barədə xəbərdar etmək lazımdır ki, bu adama qarşı bugün törədilən hərəkətlər məhkəmə altında. Törədilən əməllər açıq bir həyasızlıqdır, sırtıqlıqdır, qanunsuzluqdır, özbaşlanıqdır. Bu xalqa əslində basit meydan oxumaqdır ki, mən sənin belə yiğid oğlanları tutaram, sənin haqqın uğrunda döyüşənləri tutaram, sən də aciz durub kənardan baxarsan o balasını kaftarlar eşyanda durub baxan öküz kimi özü istəyirəm hamınızda. Biz ama durub baxmamalıyıq kənardan, ona görə də hamınızı mən dəvət edirəm Tofiq Yağbunun müdafiəsində fəallıq göstərməyə, mövqə göstərdin hər yerdə, kim harada olur olsun fərqi yoxdur. Demək, bugünkü prosesdə öncədən qeyd eləmişdim ki, Tofiq Yağbunun şahidləri ifadə verəcəklər. Çox təəssüf ki, bugün yalnız iki şahid ifadə verdi. Baxmayaraq ki, proses 11.30 salınmışdı, amma hər dəfə kimi... Danışan Tofiq Yağbunun qızıdır. Sən Nərgiz xanımdır. Hakimlər həmişə prosesin gec başlayırlar. Bu dəfə də proses yenə yarım saat gec başladı. Saat 12-də başladı. Bu müddət ərzində, yəni nahar fasiləsinə qədər yalnız Maya Yağublu, ana Maya Yağublu və Tofiq Yağublunun həmişə yanında olan və həmin günü, hansı ki, deyirlər ki, Tofiq Yağubluya həmin gün pul verir, həmin gün yanında olan şahid Kənan Zeynalov ifadə verdi və özləri məqsədli şəkildə həm prosesi müddətini həmişə gec başlayırlar və başlanılan müddəti də çox qısa eləyirlər ki, yəni proses hər də... Üzr-üzr, Nigar xanımlı yazdılar bura, Nigar xanımlı. Deməli, dostlar, mən sizə bir şey deyim. İnanın, mən heç təəccüblənmərəm ki, günlərin bir gün görsəz ki, iləməliyib, ya özü ya da arvad uşağını göndərib kimisə üzə durmağa. Çünki bu gedişlə artıq üzə duran da tapılmayacaq, o qədər belə adamlardan istifadə ediblər ki, birazdan özləyək yaptıracaqlar sinizi uza. Baba İlham Əliyev gələcək ki, sən mənə lom soğumusan, sən mənə su zorlamısan, erməniyə satmışsan, o da bilə həyat adamlardır. O da ləyiqət elə şey qalmıyor. Dinləyin diqqətlə, görün Nigar xanım nələr danışır, bunların ailəsinə qarşı nələr baş verir. Növbəti dəfə təxirə düşdüm. Əvvəllər məhkəmə prosesləri 5-in yarısı 5-də başlayırdı və hər dəfə hakimlərin bir bəhanəsi olurdu prosesi uzatmaq üçün. Bu dəfə isə məhkəmə kifayət qədər günün erkən vaxtına təyin olmuşdu və bu müddətdə şahidlər ifadə verə bilərdi. Və yenə də təsəvvür edin ki, bu qədər yalnız 2 nəfər ifadə verdi və 10 aydır ki, Tofiq Yağbulunun prosesi gedir və 10 aydan çoxdur ki, Tofiq Yağbulu şərlənib və qansız olur, həbsdədir. 10 ayda hələ bu prosesi yekunlaşdıra bilmirlər. Bugün hakimin prosesi qeyri-müəyyən, əsaslandırır da güya ki, bilirsiniz də, bizim işimiz çoxdur, əlbəttə ki, işiniz çox olur. Bu qədər günahsız insanları şərrəmirsiniz, bu qədər insanlarla bağlı senaryolar qurursunuz. Başa düşürək, sizin işiniz də çətindir, insanların üzrə durmaq da çətindir. Bu da bir vəzifədir, amma siz bu vəzifəri öhdənizə götürmüşsünüzsə, bunun məsuliyyətini də dərk eləməlisiniz, bunun ağırlığını da çəkməlisiniz. Amma bu məsələdə ki, güya proseslər o qədər çoxdur ki, bu vaxta kimi heç proses yoxmuş, amma birdən-birə bugün proseslər çoxalıb və növbəti güya ki, yaxın gələcəkdə bunlar prosesin vaxtını müəyyənləşdirəcəklər. Ona görə indi vaxt təyin edə bilmir, amma yaxın gələcəkdə biz prosesin vaxtını müəyyənləcək. Ona görə bugün proses qeyri-müəyyən vaxta görə qədər... Tofiq Yağublu və onun kimi adamların, məhkəmlərin uzadılmasının bir səbəbi var, dostlar. Hakimin özü bilir ki, bu işlər hamısı saxtadır, quramadır, boş şeydir və Avropa məhkəməsinə çatan kimi darmadağın dağılacaq. Ona görə də bunlar o qədər həyatlı adamlardır ki, mümkün qədər, bacardıqları qədər uzaqsınlar adamı, incitsinlər. Bu İlham Əliyevin xisləti budur. Heydər Əzmin mahiyyəti budur. Xisləti budur bunların, bilirsiniz. Bunların məhnəciyyatı belə, çirkin, çirkəb içindədir bunlar. Bunlar insanlığa nifrət edirlər. Özləri o qədər burdar adamlardır. Bunlar bilirlər ki, xalq onları sevmir. Ətrafındakı adamlar onları sevmir. İlk fürsət olaraq partalayacaqlar öz yaxra tərəfə. Ona görə də bütün bəşəriyyətə nifrət edilir, ayrıları baxdı, qadınlı, qızlı, hamısı. Ona görə Tofiq Yağbunlu kimi mərd adamlara qarşı belə həyatsızlıq edirlər, murdaqsızlıq edirlər. Bu məhkəmə uzadılmasının tək səbəbi budur. Mən vaxt olmasa danışam, mənim özümlə bağlı, evimlə bağlı aparılan məhkəmələr, mənim öz iştirakımla aparılan məhkəmələr, təsəvvür edin ki, Abşeron rayon məhkəməsində bizim o kənd qəbirstanlığı ilə bağlı bir iş qaldırmışdır kişilər.
Hakim, iş çəkimin özünə aparır, hakim deyildi. Xəbəri yoxdur, Habil Əhmədov nədir? Adamın xəbəri yoxdur hakimlikdən. Təsəvvür edirsiniz, bir dəfə iddia qaldırır. Mən də orada müstəqil tələb irələ sürən üçüncü şəxs kimi iddia qoşulmuşam ora öz adımdan. Ki, mən də pul qoymuşam o qəbirsandan alınmasına, xahiş edirəm torbağa qaytarsın adam. Hakim götürüb iş saxlayıb. İlkin iddiasından ərzə alıb ki, xahiş edirəm, mən geri götürəm ərzəmi. Götürüş saxlayıbdı. Adam qanmır ki, orada mən müstəqil tələb irəli sürən üçüncü şəxsəm. Mənim razım olmalı iş deyənə bilməz. Mən orada dövlət üzvü demişəm. Saxlayıb oturur, baxmışa. Qərar, hətta mənim ərzəmlə bağlı qərar qəbul eləməyib. Nərimanov rayon məhkəməsində, Nəsim rayon məhkəməsində, Bakı Afrika məhkəməsində mənim müxtəlif adamlar işlərim aparır. Həm də bu Axaraza qarşı şərəf ləyaqəti müdafiəsi ilə bağlı, evimlə bağlı müxtəlif işlər aparıram. Dostlar, bir iş 4 il çəkib. Evimlə bağlı bir iş 2020-də başlayıb, 2024-də bitib. Göndərmişim onu artıq Avro məhkəməsində. O bir işdə iştirak elədiyim işlərin hamısı. 4 aya baxılmalı işlər 1 illik, 2 illik üçün süründürülür. Onu həyatsızlıq edirlər, açıq tərbiyyətli edirlər. Hakimlər o qədər arxayındılar ki, heç vaxt onları cəzalandırılma olmayacaq. Baba hərəkətlərinə görə cəzasız varacaqlar. İstəklən edirlər. O cümlədən də Tofiq Yağlıqlı və başqa siyasi məhbuslarla bağlı. Amma mən buradan bir şey istəyirəm, dönə-dönə xatırladam. Bu belə getməyəcək. Allahım dostum, bu belə getməyəcək. Və bu dəfə Əbülfəz Elçi bəyin sizə göstərdiyi humanizmi siz yuxunuzda görəcəksiniz. Siz it balası kimi hamınızı zəncirləyəcək, sürükün soğacaq lazım olduğunuz yerə. Hakimliyi, müstəntil, prokurorluq, kim bu namuslu işlərə qol qoyub ha? Əbülfəz Elçi bəyin rəhmətliyin ən böyük səhvi orada oldu ki, o bu adamları tanımadı, onlara milli barışıq elan etdi. Keçmişdə nə eləmişdir, eləmişdir, eybi o, bağışlayırıq sizi. Gəlin, davam edək. Amma həyat göstərdi ki, yanlış hərəkətdir bu. İnsan törətdiyi əmələ görə mütləq cəzalanmalıdır. Kim olur olsun, doğma qardaşın da olsa. Güzəşt edəsən, sən məzluma zülm etmiş olursan. Zalıma mərhəmət, məzluma zülümdür. Necə ki, biz dinimizin bizə öyrətdiyi bu prinsipləri unudacaq, tədbiq etməyəcək həyatda. Sən mühit düzəlməyəcək. Təkrar edirəm. Zalıma mərhəmət, məzluma zülümdür. Bir hakim əgər qanunsuz qərar qəbul edibsə 10 il bundan qabaq. Sən bugün ona deyə bilməzsən ki, mən səni bağışlayıb də bundan sonra düz işlə. Yox. Sən belə eləyəndə həm də o haqqı pozulmuş insanın qul haqqına girirsən. Allah deyir ki, mənim yanıma qul haqqına gəlməyin. Yüzlərlə siyasi məhbus var Azərbaycanda. Bunların haqqında hüküm çıxaran hakimlər, əzizim vətənlər, sizcə cəzalanmasalar, bu dünyada ədalətdən, haqdan, qanundan danışmaq olarmı? Lütfən. Bəlkə mən səhvim, bəlkə mən anlamıram. Milli barışıq belə mi olur? Ki, sən gələsən hakimiyyətə, mənim haqqımı pozulan bir adamdan gedirsən barışıqa ki, əşəyə də qurban da tutursa ədəb eləmirsən. Əgər 90-cı ildə mənə həbs edən hakimlər, mənim haqqımda qərar verən müstəntiklər, prokurorlar həbs olmasaydılar, cəzalansaydılar. Ondan sonra həmin hərəkətdə davam etdirməzdilər. Əgər tərtər işində hökm çıxaran o hakimlər hamısı heyvan kimi baş-başa bağlanıb soğusa içəriyə, başqa hakimlərə dərs olardı olar, heç vaxt qanunsuz qərar qəbul edəməzdilər. O hakimlərin hamısı savadlıdır, onu bilərsiniz, hüquqşünas kimi. Hamısı. Azərbaycanda hakim korpusu arasında bir nəfər də olsun savadsız adam yoxdur. Bu hakimiyyətin alçaqlığı orasındadır ki, test üsulu ilə ən savadlıları seçir və onları ən binamusi düzəldir onlardan. Eşirsiniz? Hüquqşünaslar arasından ən savadlarını seçirlər və onlardan ən binamus hakim düzəldirlər. Ən binamus prokuror düzəldirlər. Ən binamus müstəntil düzəldirlər. Ən ləyəqəsiz və şərəfsiz polis edirlər onları. Mən bugün sizə Naxçıvan polisindən bir məlumat verəcəm. Dərşdə gələcəksiniz ki, nə baş verir abi Naxçıvanda? Naxçıvan o vəziyyətdədirsə, görün Bakı nə vəziyyətdədir. Dostlar, ona görə də biz ölkəmizdə ədaləti bərpa eləməliyik ki, Tofiq Yaqubluların
başına getirilen bu qanunsuzluqların kök kəsilsin. Təxirə düşüb. Bu deməkdir ki, hakim heyəti Azər Kazımov, Azər Tağıyev, Elnur Nuriyev və Kamran Muxtarov, İlham Əliyevin Muxtarova hələ ki bu hakim heyətinə İlham Əliyevin Tofiq Yağız vəzifəsini çıxaracağı qərar, hüküm hələ gəlib çatmayıb. Ona görə də onlar prosesi belə-belə yubadırlar. Qeyri-müəyyən vaxta qeyri. Nəzərə alınmır ki, bilirsiniz insanı günahsız olaraq şərhləmisiniz. Bu qədər dələduz yığılıb Tofiq Yağız üstünə durur ki, sən dələduzsan və insanın ömrü gedir. Bu, yəni bu nə prosesdir ki, axı bu qədər çəkir. Bu sıravi bir adamın işi olsaydı, bu 3 həftəyə, 4 həftəyə, lap 2 aya bitəcək bir iş idi. 10 aydır ki, nəyi araşdırırlar? 2 ay yox qızım. Dələduzluq işə yazan vətənlər 1 həftəlikdir maksimum. 1 həftəlik. Alıbsan, deyəcək yox. Ay veribsən, hə. Harada veribsən? Falan bax. Nə qədər veribsən? Falan. Hansı pullar, hansı manatına, hansı kupyurlarına? Dedim qurtardı. Şahid subut 3 gün dökülməz eləyər. 3-4 gün maksimum. Dələduzluq işə nədir ki? O indi Allah qoysa İlham Əliyevin özünün arvadının haqqında məhkəmələrə gedəndə ola gedə bilər aylarla, illərlə. Çünki cinayətin biri deyil, sayı 5 deyil, 15 deyil. Ziyan vurduq adamlar, o da 10 milyon vətəndaşa ziyan vurubdur. Bunlar ilə belə dinlisən istintaq qoyub, məhkəmə qoyub, bəlkə illər lazım gələcək. O başqa məsələ. Məsələn, İlham Əliyev sonra onun nazirləri, onun prokurorları, onun hakimləri haqqında belə işlər aparılanda o iş uzana bilər. Çünki işin həcmi böyükdür, vurduqları ziyan çox böyükdür. Zərər vurduqları insanların sayı eyni qədər çoxdur, bəlli deyil. Onlar gəldi növbəyə duracaqlar. Aylarla, illərlə müsahibə şey, ifadə verəcəklər. Tofiq Yağulu kimdir ki? Tofiq Yağulu tək adamdır. Daha pundizdən qoysunlar 3 nəfər, 5 nəfər adam, 2 nəfər adam. Bunu bir günə dinli qutar da. Bütün sübutlar ortada, bütün faktlar ortada, bütün dəlillər, Allaha şükür ki, bütün dəlilləri də hakimiyyətin özü bizə verib. O anten dairələrindəki olan bütün məlumatı Tofiq Yağulunun tamamen suçsuz olduğunu özü sübut edir. Bundan artıq nə fakt ola bilər də? Yəni, özünə hakim deyən adam, özünə hakim deyə mantiyə geyinib adam, özünə hörmət edirsə, eləyən adam. Bu proses çoxdan yekunlaşmadı. İlk iclasdanca bu işə son verilməlidir. Tofiq Yağuluya bəraət verilməlidir və bu senaryo düzü boşanmalısa cinayət məsuliyyətinə cəlb edilməlidir. Amma bugün biz onları görmürük. Proses də qeyri-müəyyən vaxtlara görə təxirə salınıb ki, bilinmir hələ ki də İlham Əliyevin, o da hesablayır, qabaqdan kop gəlir, beynəlxalq təzyiqlər artır, bu müddətdə görək necə vəziyyəti idarə eləyə bilirəm, qoy hələ bu vaxta kimi həbsdə olsun, tək Tofiq Yağulu deyil, necə abzasçıların, topçuların hər dəfə istintaq müddətinin uzadılması, bu hamısı onu hesablar ki, bacardıqca səsi çıxan hər kəsi həbs eləmək, həbs eləmiş isə bacardıqca hər kəsi həbsdə saxlamaq, bu yalnız buna xidmət edir, başqa heç bir şey yox. Bugün məhkəmədə anam ifadə verdi və hər də belə maraqlı və gülməli bir epizod alınmışdı və bugün evə necə gətirib pul qoymaqlarından danışır. Təsəvvür. Diqqətlə baxın, görün nə baş verir. Bax, 90-cı ildə mən həbs olunanda, onda da mənim də qoşqanın o balaca uşağı idi, 7-8 yaşı vardı. 82-ci ildə doğulub da qoşqar. 98 yaşı vardı. Dedim onu yatağının altına, badışqasının altına şey qoymuşlar. Nagan, tapansa. Həyat sadanlarında, binamız kədərlərdə bunlar. Çünki qapı döyülür, müstəntiq qapını açanda ilk anam müstəntiq görür, sonra bilir ki, həmin şəxs müstəntiq Abdullah Cəlil olur. O deyir ki, bəs biz evə axtarış eləməyə gəlmişik. Anam da deyir ki, gözlüyüm mən, icazə kağızınız varmı? Deyir, var, deyir, gözlüyüm mən qızma məlumat verim. O əsnada da anam orada deyir, şəkilini çəkib mənə göndərəsiymiş. Bu adamda, bu da anamda müstəntiq deyir ki, hə, biz gəlib içəri baxa bilərik. Anam evdə heç bir şey, özündən əmin adam elə deyir ki, qapını bağlasın, desin, yox, gözlüyün eləyir. Yəni, evdə bir şey gizlədən alır. Əlbəttə ki, həmin an deyər ki, gözlüyün bir dəqiqə, uyğun deyiləm, bir 5 dəqiqə gözlüyün. Yəni, o pul bizim evimizdə olsa aparıb arası gizlədərdi, nəsə eləyərdi. Deyib, hə, buyurun, gəl. Bu vaxt bütün maska, bilirsiniz, polislər artıq COVID-dən istifadə edib, ümumiyyətlə, yaz, yay, qış hamısı maskada gəlir ki, üzləri görünməsin. Çünki gözləri də narahatlı. Maskalı bütün polislər dolub evə. Təxmini anamın dediyinə görə evdən azı 25-30 adam var imiş. Və yalnız anam olub evdə. Anam deyir ki, qoyun mənim qızım gəlsin. Əslində, prosedur olaraq qarşı tərəfində hal şahid olmalıdır. Yəni, evdə olan şəxsin kimin evin axtarışı gəlirsənsə, həmin adamın özünün hal şahid olmalıdır. Və heç kim, yalnız müstəntiq özü yanına, yəni bir mülki gəmir bir polis gətirib, onu hal şahid kimi qeyd edib və anama icazə verməyib. Hətta mənə zəng eləməsinə, danışmasına icazə verməyib. Əgər sən təmiz adamsansa, həqiqətən sən cinayət axtarmağa gəlmirsənsə, pul axtarmağa gəlmirsən, cinayət axtarışı, sən niyə rahat ola bilmirsən? Sən nədən narahatsan? Və həmin müddətdə də məni buraxmayıblar. Bizim ev 2 mərtəbədir və evə girən kimi polislər deyib ki, birinci çıxaq yuxarıdan baxaq. Gəliblər bizim evdə də 2 otaqdır, qarderoblar var, nə bilməyə çoxlu şeylər var. Yəni, ora 1000 dənə şey gizlədəcək yerlər var da yuxarıki evdə də. Gəliblər elə 3-4 dəqiqə elə göstərgi xətrinə də şey belə qaldır, bunu belə elə, hə belə.
Heç yəni qardrobları açın, baxın, nəmi yataq dəstləri var, bir onlara baxın. Heç nə yox. Elə 3-4 dəqiqədən sonra polis aşağı deyib ki, hə, gəlin indi də aşağı baxaq. Çünki artıq ehtiyac yoxdur. Nəyə axtarsınlar? Həmin polis kimə ki tapşırıq verib ki, siz apar bu pulu bir uyğun yerə qoyun. Onlar da aparıb balışın altına, döşəyin altına qoyublar pulu. Həmin müddətdə də ona deyib ki, yada çıxmışıq bu qədər vaxtı. Buranı baxdıqdan sonra aşağıcaq. Yox, gəlin gedək biz birinci aşağıdan başlayaq. Nəysə gəliblər, yenə heç belə xüsusi axtarma da, yəni bilirlər axı konkret hara qoyublar pulu. Yenə başlayıblar ki, bu döşəyi qaldırın, bu ədyalı belə qaldırın belə. Və onun döşəyi qaldıranda görür ki, bir özü məhkəmədə xüsusi vurulduğu üçün kirli bir paketin içində pullar var idi belə. Ya mən bilmədim birinci pul, yəni bağlama var idi. Və mən açanda gördüm ki, içində dollarlar, avrolar, manatlar var. Bir özüm də mət qaldım deyir o pulu görəndə. Və bu zaman müstəntiq deyib ki, hə pulu düzün belə, yəni şəkil çəksinlər ki, güya axtarış aparıblar, pulu tapıb. Onun da deyib ki, mən niyə düzürəm, nə tər gətirib qoyubsunuz, elə də düzün. Müstəntiq sonradan protokola qeyd eləyib ki, yəni həm vaxtda ki, evdən axtarış aparan gönələrsə götürməklə bağlı gelinlər aparanda müstəntiq qeyd eləyib ki, güya Maya Yaqublu pulun öz bizə aid olduğunu bilə-bilə qol çəkmədi ki, yəni o pul bizə aiddir, mən bura qol çəkmirəm. Siz təsəvvür edirsiniz bunu. Anam da deyib, qol çəkməyə anlı deyib, anam deyib ki, o pul bizimdir, siz gətirib qoymuşsunuz, mən siz... İndi sual yaranır da, o Danabaş müstəntiq, əslində masa müstəntiq yox, Danabaş Kamran Əliyevdir. Yazıq o müstəntiq, Danabaş ola bilməz, o buzulbaş olar da belə. Buzulbaş olar o. Dostlar, bir pulun bir adama aid olmadığını zəminləşdirə bilərsən. O gəlirsən, görürsən ki, bu stolun üstündə mənim stolun üstündə pul var. O pulun mənə aid olduğunu sizlə necə müəyyənləşdirmiyorlar? Zəhmət olmasa, istəyir mənə öz fikrini yazsın. Çox xahiş edirəm, hamı bir gəlin bir fikir mübadiləsi edəsində nə olar? Deməli, o 90-cı ildə mən həbs olunanda ki, qoşqarın yatağına şey qoymuşlar tapansa, Sabırovda məhkəmə gedirdim, buradan da Sabırovda cəmaatı salamlayıram dostlarımı, barma basıram. Sabırovda cəmaatı məhkəməni doldurur, zalda boş şey yoxdur. Hər gün məhkəmə olan günü pəncərlərdən də baxırdı insanlar. Hakim Mirzəyev idi deyəsən, Rəhman Mirzəyev idi, bir ayağı da biraz axsidik, çəkirdi. 4 gün apardı mənim məhkəmə, sonra qaçdı. Deməli, məhkəmənin açılışıdır, iddiamda mənə oxuyur. Mənə verilən o vaxt 4 deməli, iddiamdan biri də qanunsuz silah saxlamaq. Belə bir maddə vardı, 220-ci maddə vardı. Oxuyub oturandan sonra, iki bəs keçir indi. İstindağa dedim, də saxla, olmaz axı, necə keçirik məhkəmə araşdırmasına. İddiamdan var, oxuyub oturandan sonra sən məndən soruşmalısın, axı, prosesual məcəllə var, günə soruşmalısın. Dedi ki, dedim, soruşmalısın ki, bəs mənə iddiamnamə aydındır, yoxsa yox, diqqətən qulaq asın. Onun bir qəribə bir səsi var. Uşunasından da sən başa düşmədin, dedim, yox, mən uşunas deyirəm, mən cinayətkarım oldum, uşam da müttəbək üstündə. Dedim, nə uşunas? Uşunas sənin yerində oldu, orada oldu. Biri sənsə, bir oldu, bu da prokurorun yerində. Onda da prokuror da Vüqar vardı, bir yaxşı olan idi. Ondan salam deyirəm. Həyat da olub belə o vaxtı. Vüqar sorular başa düşdü ki, yanlış idi bu bir çox şeyləri. Mən isə dedim ki, mənə soruşun axı. Ki, bu iddianlarım mənə aydın da yoxsa yox. Mənə 4 dənə maddə veribsən. Dövlət bayrağını yerə salmaq, söz hökumətin bayrağını, dövlət idarələrinin qapısında bilin qadaqlayıb olan işin pozmaq. 2. Üçüncüsü, xalq cəbhəsinin əmlakını xüsusi külliyi miqdə mənimsəmək. 3. Dördüncü də qanunsuz silah saxlamaq. Dedim ki, birinci, ikincini qəbul edirəm, eləmişəm. Mən söz hökumətin bayrağını da salmışam. İcra hakimiyyətin orada icra komitəsi idi qapısında qadaqlatmışam, saxdım, işləməyə mane olmuşam. Üçüncüsü də xalq cəbhəsinin pulunu deyisi yemişəm, siz sevinməlisiniz ki, bəs siz demişsiniz xalq cəbhəsi düşməlidir, bəs mən də o pulun göyə yeməklə onu iqtisadi bağlı sarsılmışam da, bəs mənə sağlıq deməyə vəzəsi deməyə tutursunuz. Amma dördüncü dedim o maddə var, mən deyirsən ki, qanunsuz silah saxlamağa görə, onu da mənə izə elə, onu başa düşmürəm. Başladı bir oxumağa maddəni, dedim ki, maddəni başa düşdüm, burada yazır ki, qanunsuz silah saxlamağa görə, düzdür mü? Orada yazılmı ki, evindən silah çıxmağa görə? Yox. Maşından silah çıxmağa görə? Yox, belə şey yoxdur. Misal üçün, Tovi Yağuluya indi dərdəcək tam verirlər də. Evindən pul çıxmağa görə kiməsə iddiam verilirmi? Belə bir maddə varmı ki, evindən pul çıxan adam tutulsun? Onda gərək, uyuləmək evindən arabadı, qızı, uşaqları, bütün ömrünü boyu sürünələri türmələrdə. Deyək ki, sürünəcəklər gecdəyiz. Onun nazirləri hamı sürünəcək. Çünki bunlar evi doludur, pul yox, qızıl, briliyat doludur. Evlərə basılır, elə bil ki,
bankdır bunların evləri. Nəsə, hakim soruşdu, dedim bir dəqiqə, dedi ki, nə demək istəyirsən, nəsə? Dedim, hə, baba, mənə indi izah eləməlisiniz ki, bu iddia mənə niyə verilib? Evimdən silah çıxmağa görə, yoxsa qanunsuz silah daşıdığıma görə, qanunsuz silah saxladığıma görə? Dedim, sən dedim, hə, mənimdir. Mən nə deyirsən? Dedim, canımıza deyirəm. Deyirəm ki, silah çıxıbdır mənim evimdə, de görmüş kimində o silah, o mənə iddia vermişsiniz. Niyə mənə? Güzel evinden çıxdı. Dedim ki, mənim bir qaynanam var, dünya gözəlidir. Qadın 22 yaşından ərin itirib, suba yaşıdır, yaşayır. Xula kimi arvaddır. Yolda gedəndə kişilə sataşıb eləməsini tapanca gəzdirir. Öyle bir xulqi xasiyyəti var. Və ki, mən qaynanamla saxlayıb o silahı. Dedim, mənim oğlum qoşqar var, 8 yaşı var. Bu da bir şuruqdur. Bu da ola bilsin tapanca gəzdirir. Nə bilmə, ola bilər. Bəlkə də onun kürü, onu tutun da, məni tutur. Üzr istəmirəm, dedim, mənim bir xarımım var. O da, mən evde az olurum, gelirim tez Bakıya, belki ki bura, bu istiyat işler yaparım. Evde tək kaldı da korksun, belki de o silah saxlayayım, ben ne bileyim, mənim arvadını tutun, mənim yok. Böyle baktı, baktı bana, ki ne demek istedim? Ha dedim, canavazlar deyirəm, deyirəm ki bu silahın mənim məxsus olduğunu sübut elə, sübut təqdim elə görür mənim. Bu silah necə müəyyənləşdirdi ki bu silah mənim məxsusdur? Əlimdəyib onu mənim. Orada o silahın üstündə mənim geyimin hər hansı bir paltarımın mikro hissəcini tapırsınız. Mənim geyim keçimimdə, əlimdə, dırnağım arasında o silahın yağını tapırsınız. Onu mən istifadə edəndə video çəkmişsiniz. Ya 5 tane şahid var ki, məndə silah görübdür. Siz bunu hardan bildiniz şahı? Mən bir evimdən silah çıxıb, cəhənnəmə çıxıb, neyim çıxıb? Onda mənə nə? İndi soruşuram sizdən. Tovi Yağpul evindən pul çıxıb. Bu pulun Tovi Yağpulya, həyat yoldaşı Maya xanıma, kürəkəninə, Həzi bəyə, qızına, qonşusuna, kiməsə aid olduğunu bu dövlət necə müəyyənləşdirib? Hansı hüdudlarını? Dostlar, bu hakimiyyət bir şey bilərsiniz. Bu tərtər işi bunu çox qabarıq göstərdi. Mən tez-tez orada misal gətirəm ona görə ki, orada baş verən hadisələr o qədər belə qabarıqdır ki, bunların niyyəti o da qabarıq göstərdi ki, mən ona görə həmişə sıxatı yadınıza salıram o tərtəri. Misal üçün deyir ki, sən yaz ki, Mercedes-lə neytraldan silah taşımısan. Zərəzəmiş deyir ki, mənim işinizim yoxdur axı. İzahatda yazır ki, Mercedes orada, hansı Mercedes-lə, Altaz qayır, asfalta deyə düz yolda gedəndə. Zərəzəmiş deyir ki, mənim işinizim yoxdur axı. Mənim bir dənə jigulum var, köynə jiguli, o da bu traktik gedə bilməyən yolda, dərə təpədə necə gedəcək ki? Jiguli. Deyirsən yaz. Yaz ki, mən Mercedes-dən silah daşımışam. Deyir, əvvələ mənim Mercedes-im yoxdur. İkincidə, bu yolda Mercedes yoxdur. Traktor gedə bilmir ağa. Deyirsən yaz, sənin işin olmasın. Başa düşünsün nə deməkdir bu? Anlaya bilirsiniz nə baş verir ölkədə. Adamı Tangres-dən çıxadırlar. Gətirirlər ona izahat yazırlar ki, sən bura qol çək ki, sən tankı satmışsan. Zərəcəmiş sual verir üstəntiqə. Siz mənə harada gətirmişsiniz? Deyir tankın üçünlə. Deyir, mən satmışam tankı. Deyir, sən yaz, işin olmaz. Sən yaz. Bir başqa Zərəcəmişə iddiam verirlər ki, sən Azərbaycan ordusunun 25 tankını satmışsan. Deyir ki, bu tank ipşqadır, armadır, heyvadır. Nədir mən bunu satırsın? Nə danışım? Mən kiməm, mən tank satam? Və mən bu 25 dənə tankı necə sürmüşəm, nə ilə aparmışam? Və bu dövrət ara baxıb, siz nə danışırsınız? Deyir, sən yazayım, yox. Sənin bir şey yoxdur. Adama deyirlər ki, sən yaz ki, sən vətən xainsən. Hər şey yaxşı olacaq. Adam götürür, Məhsət Hüseynovan oğlunun cinayət işində dostlar, pornografik kino çəkir. Mən bunu demişəm sizə dəfələrlə, oxuyacağım o iddiamla mənə başqa mövzuda daxil olur, onu çatdıra bilmirəm. Amma mütləq onu oxuyacağım sizə. Nə qədər ayıb da olsa, gərək bunu siz eşidəsiz, bütün xalq eşidək ki, bu ləyəqəsiz hakimiyyət nələr eləyib, nələr. Açıq şəkildə bir homoseksual problemi olan müstəntiq, bəlkə də özünün yaşadığı cins həyatı, öz yaşadığı həyatı o dindirmə protokolunda olduğu kimi təsvir edir. Olduğu kimi. Uşaq deyir, qoy çək, uşaq deyir, kişi,
Belə şey olmuyor bak, gece saat 2-də, 3-də, nə bilim, qorxu içində insanlar, nə? Mən kişiyəm, necə məni? Məni erməni tərəf bu günə saldı. Deyir, sən yaz, yaxşı olasın. Sən yaz. Dostlar, bunlar niyə belə şeylər eləyirlər? Misal üçün, mənim evim Söküt Dağdan da 5-dən təbii ki, 20-ci ildə. İlk baxışda bir adam düşünür ki, əsələn, bu qurbanın evini dağıdırsan, buna pis deyilmək etsən, bunu elə gizli, sakit elə, nə bilim, bunu səsgü olmasın, gecə elə heç olmasa, yaxud da elə elə ki, çəpər alır, anjun əhtəri bıraxma. Yox, açıq şəkildə, nümayişkarənə şəkildə, günətə saat 12-də gəlir qurban evinə, bütün jurnalistlərin göz qabağında, canlı efir gedə-gedə, azıcaqçı körpələri, qızları, qadınları vəhşicəsini atırlar küçüyə çığırda-çığırda və kübhanal bəhəni vəhşicə dağıdırlar. Niyə? Niyə sizcə? Niyə bilə edirlər? Dostlar, bu rejimin xisilətidir, xasiyyətidir. Bu diktatura belə olur, bu meydan oxumaqdır xalqa. Bu xalqın iradəsini sındırmaq, onun mənliyini əlindən almaq, onu tapdalamaq, onu şərəfsizlər eləmək, onu ləyəqəsiz eləmək üçün bu bir metoddur. Ki, gücləyəm, nə istəyirəm eləyərəm mən. Mən nə istəsəm eləyərəm. Gəlib evdə gəlib arvadın gözünü bana zorlayaram. Və eləyiblər dostlar. Və eləyiblər. Tərtərdə elə şeylər eləyiblər ki, hələ də ailələr danışmırlar. Və neçə-neçə ailə dağılıb məhz bu şeylərə görə. Və bu sənin xalqına qarşı törədiribdir. Sən hələ peyslərə verib üzr istirbamınızdan gözləyirsən. Hələ xalq peyslərə verir. Böyük bir xalq. Peyslərə verir bütün bu şeyləri. Başa bıça, görə-görə hələ yeri gəlin çəbit salır. Hələ alqış deyirik Əməliyevə. Başa düşürsünüz nə deməkdir bu? Bunu o qanunsuzluğu o qədər belə açıq formada edirlər ki, sizcə səbəb, məqsəd nədir? Həsən vətənlər. Terroru başqa cinayətlərdən, quldurluqdan, silahlı baskındır, nə bilim, qəsdən adam öldürməkdir nədir? Fərqləndirən çox vacib bir əlamət var, onu bilərsiniz. Terroru, ola bilsin ki, misal üçün 10 nəfər əlində avtomat, gitsin 10 nəfərini atışını öldürsünlər. Sən bunun terror olduğunu yalnız bir əlamətlə mənəkdə biləsək, bu terror yoxsa yox. Mən indi oturmuşam burada, işdən oradan çağırırlar ki, ey, filan kəs, çıxan atışacaq. Mən də silahımı götürüm, birim atışıq orada. Bu terrordur, terror deyildir sizə. Necə fikirləşirsiniz? Bu məhlədə deyək ki, mübahisəmi düşüb, nəyinsə üstündə, ya torpaq üstündə, ya nə bilim, maşın üstündə, dayanacaq üstündə daha çox insanlar savaşırlar. Bütün atışırlar bir-birinə. Və bir-birini öldürür. Sizcə bu nə hansı cinayətin tərkibidir? Bu hansı cinayətin tərkibini yaradır? Burada ölüm var. Qəsd adam öldürmə var. Silahla öldürüblər. Xüsusi təhlükəli üsulla adam öldürmə var. 120-ci maddənin ağırlaşdırıcı bəndləri var. Burada xulqanlıq var. Amma terror yoxdur. Belə əməlin terror olması üçün yalnız bir vacib əlamət lazım bilərsiniz. İstəyirəm, hamımın başa düşsün mahiyyətini. Azərbaycan hakimiyyətə elədiyi hərəkətlər var, ha. Bugün Tobi Yaqubliyə qarşı siyasi məhbuslara məhkəmələrdə baş verən hadisələr, hakimlərin elədiyi hərəkətlər, Xanlar Vəliyevin o boyu cinayət törədəndən sonra da çıxıb həyatsızcasında iclas aparılması, nəvrin tədbir keçirilməsi, Mayıs Bərxidarov həbsxana girmək əvəzində general leytenant verilməsi, vəzifə verilməsi, bütün bunların hamısı bizə məqsədi var. Terroru, dostlar, başqa cinayətlərdən fərqləndirən bir dənə şey var, o motividir. Hansı məqsədən törədilməsidir. Əgər mənim məqsədim konkret bir adamı öldürməkdirsə, la min adam öldürməkdirsə bu terror deyil. Məsələn, adam öldürmədi. İki daha çox adam öldürmədi. Məsələn. Amma mən bir adamı öldürəndə məqsədim cəmiyyətdə xof yaratmaq, qorxu yaratmaqdırsa, hər hansı siyasi niyyət güdürəmsə bu cinayət törətməklə, onda terror tərkibi yaranır. Buna terror deyirlər. Terrorist rəbət, belə bir söz deyil, Rusların terrorist rəbət, belə bir şey deyirlər, terror eləmək insanlara. Psixoloji terror, nəmin belə bir ifadələ işlədirlər. Yəni, cəmiyyətin adamların psixologiyasına, ruhuna təsir qorxutmaq,
Eğer senin türettiğin bu əməl məhz insanların qeyri-müəyyən bir dairənin dövlətin bütövlükdə qorxudulmasına yönəlibsə, istəyirsən bir adam öldür, istəyirsən min adam öldür, istəyirsən sən deyək ki, partlaşır metroda, istəyirsən ki, özü partlaşır, fərqi yoxdur, abi terrordur bu. Əgər sənin niyyətin ümumi cəmiyyəti qorxutmaq, xof yaratmaq, dövləti qorxudulub müəyyən siyasi qərarlar qəbul etməyə məcbur eləməkdirsə, onda terror olur. Yoxsa hər patlayış, hər adı ölmüşü terör deyil. Sizdən soruşuram. Toğrul Yaqublu və Azərbaycanın bütün siyasilərinə qarşı İlham Əliyevin törətdiyi bu əməl sizcə nədir? Böyle açıq şəkildə bunu niyə belə eləsin bu? İstəyirəm anlayasın, biləsin ki, nə baş verir bu ölkədə. Əziz Azərbaycan yazıb psixoloji kişidir terör. Bəli, psixoloji terör. Bəli, o da var. Azərbaycanda o hər gün dərs verir. Adafizm TV Şirvan yazır terror. Demonstrativ xof yaratmaq. Bəli. Bəli. İlham Əliyevin bugün Tofiq Yaqubluya qarşı eləcə də içəridə bilirsiniz 300-dən çox siyasi məhbus var. Öyle kimler var ya dostlar? Bu milletin qaymaqları, savadlı, ləyəqətli, tərbiyəli, əxlaqlı evlatları. Sal belə, kirli suya iç. Ələskər, Yaqubluya mənbətli və ondan tutulan dostlar 5-ci, 3-cü dinlə respublikadi yaratmışlar, müzakirələr aparırlar. Onların hamısı bu xalqın qaymaqlarıdır. Amma onları və Tofiq Yaqublunu belə nümayişkarənə şəkildə açıq qanunsuzluqla ona görə tuturlar ki, məsələn, Əvəz Zeynalı, Əvəz Zeynalıya qarşı törədilən bu hərəkət ki, var dostlar, bu Əvəz məsələsi deyil. İstəyirəm, anlayasam, başa düşəsiniz. Bu terrordur. And olsun Allah'a bu terrordur. Vicdanım haqqıdır bu terrordur. Vallahi billahi tallah bu terrordur. Bu terrorun özü deyil. Bu tek, bu başka şey, bu ad vermemez bana. Bu terrordur bu. Bu seni Azərbaycan xalqı terror eləmək için, seni korkutmak için ki, bak, ben senin əvəz-əvəz deyildin, evde, soktum zəhriye. 9 lek verdim, hiç süt lazım değil bana. Mən süt lazım değil. Ya tutarım ben. Sen de tutarım. Sen korkursan. Çünkü kim korkutlar özündə? Mübarizə qalxmaq əvəzinə gizlənirsən. Sən bilə-bilə ki, əvəz səndən, demirəm hamımızdan artıq da əvəz, əvəz səndən əski kişi deyil. Əvəzin xanımı sənin xanımından əski kişi xanqızı deyil. Əvəzin balası sənin balandan əski bala deyil. Amma sən qorxursan, durub etiraz edirsən, ya bir namus, niyə mənim söz danışan dilimi kəsirsən, görən gözümü çıxardırsan, niyə deyə bilmirsən? Halbuki desən, qalxsan ayağa kütləvi şəkildə, bunun nə o boyu türbəsi var, nə bu insan tutmaq imkanı var. Məsələ bundadır. O sənə qorxudub artıq. Terror çatıb niyyətini. Azərbaycan xalqının 80%-i peysərə verib oturub sakitlərə. İncimeyin məndən. İncin, incin. Amma incinməmişdən qabaq, vicdanınızı qoyun qabağa, dön arvadır uşağına danışın ki, bu danışan bu Qurban Məmmətli yüz mü deyir? Doğuda mı mən peysərə vermişəm? Arvad, soruşdu arvadını. Arvadın sənə deyəcək ki, sən nəyə ki peysərə vermişsən? Namuslu alçaq adamsan sən. Sən nakişsən. Çünki cəmiyyətdə baş verən bu qədər hadisələrə reaksiya vermirsən. Günün qalındı günə verirsən sən. Əvəz Zeynalı həbs olundu, qalxsa ayağı cəmiyyət, ondan sonra atılır tutulmazdılar. Tovi Yaqublu həbs olundu, qalxsa ayağı cəmiyyət, ondan sonra atılır tutulmazdılar. Qurbanın evi söküb dağıdılandı, cəmiyyət qalxsa ayağı 2020-dən bu tərəfə baş verən qanunsuzluqlar olmazdı. Sən əksinə, çəpit saldın, qalxdın ayağa, qurbanın 30 dənə, 50 villası var, eyni adda 50 arvadı var. Məsələ budur. Terror. Terror. İlham Əliyevin elədiyi hərəkətlərin bir adı var. Dövlət terroru. Ona görə belə açıq, nümayişkarın şəkildə qanunu pozurlar. Gətirir əvəzin üzünə adam qoyur. Adam deyir ki, mən müalicəm üçün poli qırdım. 8000 manat götürdü verdim əvəzə. Abar, niyə verdin? Deyir, bizim idarədən yazmasın. Sən kimsən bu idarədə? Heç kəs. Cəb adam hüquqşünasdır orada. Oğlum, sən bu idarənin müdürü deyilsən. Mabin deyilsən. İdarədən sən papaq almırsan, şapka almırsan, paket almırsan. Sənin nə marağın var idi ki, durasan bir idarənin rüşvətor alçaq başçısına görə öz müalicə pulu verəsən, yalansın atasına lənət ki, sən müalicə pulu yox, sən ümumiyyətlə aldığın rüşvəti belə başqasına verəsən.
Ama dur ki adam deyir, adam deyir ve bunu məhkəmə qəbul edir. Məhkəmə bunu həqiqət kimi qəbul edir. Əvvəl Zeynalə 9 iş verirlər. Bu terrordur. Bu səni qorxutmaq üçündür. Əvvəzi tutmaqdan bütün jurnalistlər qorxdular ki, bax gördünüz, əvvəz deyildi, soxduq içəriyə. Hey, göstərin inərim. Məni 98-ci həbs eləyəndə, dostlar, mən bu barədə yazdım ki, ay cəmaat, ay millə, qorxmayın. Məni tutmaqda bir məqsəd var. Səni qorxusundan ki, baxıb görürsünüz biz, vəkil Qurban Məmmədov. Bunu belə deməkdə demək istəmirəm, mən belə qeyri-adi vəkiləm, mən belə ağlamam. Siz dərsiniz yox. Sadəcə olaraq Azərbaycanda 98-ci ildə tanınan sayılan vəkildən biri idim mən. Cəmiyyətdə mənim vəkil kimi, hüquqşünas kimi mövqeyi və sözüm var idi. Məni tutmağına bütün cəmiyyətə elə bir şıpalıq vurdular ki, necə ki, vaxtilə Ramil Usubov, İləm Əliyin qulağında bir dənə şaparaq qoydu, dədəsinə görə, abuzaya görə. İləm Əliyin, hə, o vaxtda bugünə qədər özdə gəlib, kişiliyini yaddan çıxarıb İləm Əliyin. Ramil Usubov görəndə şalvarın batır, bilir ki, Ramil altında faktlar var, faktlar, vaqon. Eldar Mahmudovda neçə ildə birisidir, çoxa kəndanaşdırdılar. Eldar Mahmudovun bütün mavinlər, cinayətkar, istindadəsdir, cinayət, hamısı cinayətkar. Özünə bir şey edilmirlər, niyə? Çünki Eldar Mahmudovun altında doludur bir vaqon kasetirə. İləm Əliyin özündən, arvadından, qızından, nəsin nəzabətindən. Eldar bir şey edilməzdir. Eldara bir gözlə qaşınmır deyən kimi o kasetlə pülyəcək tutar dünyada. O da onu terör edib elər. Bu hadisələrin hamısının bir acı adı var. Terror. Dövlət terroru. Bizim xalqımız, dövlətimiz, millətimiz bu baş verən hadisələrin mahiyyətini anlamalıdır. Ekranda gördüyünüz bu adamlar var ha. Mən bir dadi məlum görürəm orada. Sol tərəfdə bizim bir dadi Mekşəmə qurdan bir dadi məlum salamlayıram. Bizim hüquq fakültəsində məllimiz olub. Bizə hüquq ölkədir bu. Bir dadi məlum gözəl bilir. Gözəl başa düşür ki, bu baş verən hadisələr hamısı mahiyyətcə məhkəmə zad deyil. Bu qanun zad deyil bu. Bu dövlətin atacaq addım deyil. Dövlət belə şey ilə bilmək dünyasında. Bu baş verən bir terrorçu qrupun terrorçu hərəkətləridir. Xalqla millətə qarşı psixoloji, mənəvi terror və bəzən elə fiziki terror öldürürlər adamları. Vazib deyil ki, adamı anından güllənə vur öldürəsən. Adamı para sağlıq həbsanında yeməni nəsə verir bir ildən sonra ölmək üçün, xəstələnmək üçün. Dostlar, İlham Aslanoğlu bilirsiniz, neçə vaxt azadlığa çıxıb. İlham Aslanoğlu bugündən qədər səhəti özünə gəlmir. Düzələ bilmir İlham Aslanoğlu. Hələ biz bilmirik onun qarşı neyin ilə içərdə. Onun səhətində bu ağırlaşma nə ilə bağlıdır? Və bu içərdə yatan insanlar nə qədər mülüb içərdə xəbəriniz var sizin? Bunlar müxtərəf xəstəyə tapırlar, ailələr dağılır, əsəbləri pozulur bu adamların. Hamı dözmür ki. Hamı dözə bilmir bu ağırlığa, dostlar. Bu terrordur. İstəyirəm, bunu hamımız biləsiniz. Qətir qoyduğum şey, mən niyə qol çəkməliyəm? Və proses bundan ibarət olur. Amma orada Abdullah Cəlili, Dəladudun böyüyü, elə şeylər yazıb ki, adamın doğrudan həqiqətən ağlı almır da. Yəni, əmin olun ki, birinci sinif uşağına, bax, bu dövrün birinci sinif uşağına gətir desəniz ki, bu cinayət işini araşdırın, adım kimi əminəm ki, o Dəladud müstəntiqdən Abdullah Cəlilin daha şəffaf, daha ədalətli axtarış aparardı. Təsəllim, bu qədər şeyin fonunda yenə deyirlər ki, yox, biz hələ bilmirik, araşdırır. Nəyi araşdırırsınız? Hər şey ortadadır, hər şey gün kimi aydındır. Yəni, artıq bu cinayət işinin saxta olduğunu, mən qondarma olduğunu da mən hər dəfə deyirəm. Bu ölkədə əminəm ki, bu Tofiq Yağqulu'ya qarşı bu hazırlanmış cinayət işinin saxta olduğunu bilməyən adam yoxdur. Hər kəs də bilir ki, Tofiq Yağqulu sırf İlham Əliyevin sifarişi ilə həbs olunub. Necə ki, keçən ilin noyabr ayından bu yana həbs olunan bütün şəxslər kimi həbs olunub. Onun həbsinin səbəbi İlham Əliyev və onun idarə etdiyi rejimi, hakimiyyəti. Mənim bir sualım var. Bir sualım var mənim. Digər xanım, əslində mən bunu vəkilə verməyəcəyəm. Vəkillər olmadığına görə gözlədim, bəlkə gələrlər, ona görə sizə verəm. O, hasım məqsədən o axtarır, axtarsın, soruşur, soruşsun. Bizim çəkinəcək, qorxacaq heç bir şeyimiz yoxdur. Alnımız açıqdır, nə istəyirlər eləsinlər. Bir də bu hadisənin məhz Milli Şuranın iclası olan günə təsadüf. Yəni, məsələn, bu dostlar, Bobi Yağqın həbsi sırf terror mahiyyətlidir, istəyirəm bunu biləsiniz. Oyan qazimi, xalqı arxa dayaq sayan qazimi, vətəni üçün canlı qoyan qazimi, mən çörəyi nisiyə alan görmüşəm, mən çörəyi nisiyə alan görmüşəm. Var mı, yox mu, talan görmüşəm, ax neçə illərdir yalan görmüşəm, ax neçə illərdir yalan görmüşəm. Bəli,
Məsələdə yalan davam edir, dostlar,